Bugün Neziyeler Tamilant çempiyon olması sebebiyle bizim bir tortumuz var. Atası bir tort getirir. Vallahi onun malına zandı belki götürürsün. Bu Tamilant çempiyon olma sebebiyle bunu qeyd edildi. Allah nəsib eləsin, Tamilant dünya Avropa çempiyonu olsun. İnşallah bundan da yaxşısını, bundan da Neziyeler gözlerini qeyd edilir. Oyun olsun onun xeyir işində, toyunda bana belə uşaqların bir yerdə iştirak edilir. Tamilant özlərində çalışan oğlandı. Neyi Tamilant? Bütün obru uşaqlar da özlərində çalışırlar. Yəni, siz kişisiniz. Yəni, o əziyyətli işlər həmişə kişinin boynundadır. Siz də bir kişi kimi əziyyətli işlər öhdəsindən gəlməyi bacarmalısınız. Yəni, o cümlədən idman da əziyyətlidir. Mən inanıram ki, siz bura gəlmişsiniz, o əziyyətli gözünün qabağını alıb gəlmişsiniz. Bir kişi kimi də onun öhdəsindən gəlib çempion olacaqsınız. Öz gücünüzü neydi Azərbaycanda? Dünya, Avropa arenalarında sübut edəcəksiniz ki, siz necə olanlarsınız? Azərbaycanda necə idmançılar, necə olanlar var? Həmçinin siz o Avropa, dünya arenalarında iştirak edəndə, o bayrağı qaldıranda Tamilant, Yusif, Əli, nədim, adını çəkmədim, o uşaqlar. Öz adından yox, bütün Azərbaycanın adından orada iştirak edəcək. Mən sizin əleyhindən fəxr edirəm. Siz fəxr edəsi olanlarsınız, idmançılarsınız. İnşallah dünya Avropa çempionu olarsınız. Onda bütün nə kimi, bütün Azərbaycan sizinlə fəxr edəcək. Allah sizlərə qorusun uşaqlar. Hamınızı öpürəm. Belə. Tamilant. İnşallah görsən ata da sevinir ki, sən çempion olmuşsan. Bundan da yaxşılarını, bundan da böyük nəticələrə əldə etməyə çalışmalısın. Yaxşı, Tamilant. Belə uşaqlar. Götürüm sayılar. Bismillah.